Yasamalda Rus kilsəsinin tam yanında. Statistika dairəsi, həmçinin Tiflis prospektinə birbaşa çıxışı olan yaşıllıqlarla əhatə olunmuş gözəl bir ərazidə, daş binada, orta mərtəbədə qanuni 4 otaqlı mənzil satışa çıxıb əziz dəyərli izləyicilərimiz. Minsk layihəli bir mənzildir. Mənzil qanuni 4 otaqlıdır. 3 otağa çevrilib ev sahibi tərəfindən, yəni qonaq otağı zal hissəsi birləşdirilib geniş bir sahə alınmışdır. Ümumi sahə 85 kvadrat metrdir. Qismən əşyalı şəkildə satılır. Bütün kommunallar daimidir. Sakit, gözəl bir ərazidə. Bütün kommunallar qeyd etdiyim kimi daimi, yer çəkən bir layihəsi var. Qiymət yazı hissəsində qeyd olunacaq. Çıxarış qupçası var. İpotekaya yararlı deyil. Yalnız nağd şəkildə almaq istəyən alıcılar istənilən vaxt müraciət edə bilər. Gördüyünüz kimi təmirli bir mənzildir. Və nəzərinizə çatdırım ki, bu ərazidə bizdə başqa mənzillər də satışda var. Real alıcılar müraciət edib onlar haqqında da məlumat əldə edə bilər. Sanuzellər ayrıdır. Burada yerləşir mənzilin mətbəx hissəsi. Və son olaraq keçidək sanuzelləri də sizi yaxından tanış edim. Ətraflı məlumat üçün istənilən vaxt bizimlə əlaqə saxlaya bilərsiniz.